3 ildir ki artıq mərkəzimiz vətəndaşlarımıza xidmət göstərir. Bu müddətdə vətəndaşlarımızın 377 mindən çox müraciəti qeydə alınıb və bu mərkəzimizdə də dövlət orqanları, özəl şirkət müəssisələr tərəfindən 320-dən çox xidmət göstərilir və imişli asan xidmət mərkəzində də digər mərkəzlərimizdə olduğu kimi şəhid ailələri, qazilərimizin növbədən kənar, yəni növbə gözləmədən xidmət alması təmin olunub. Eyni zamanda bugünlərdə biz vətən müharibəsinin il dönümünü yaşayırıq və imişli asan xidmət mərkəzində müharibədə iştirak edən vətən müharibəsi iştirakçıları olub və bir əməkdaşımızsa, məhz bu mərkəzin əməkdaşı vətən müharibəsində şəhidlik zirvəsinə ucalıb. Füzuli, Cəbrayıl, Hadrut, Xocavənd və Şuşa şəhərləri uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Müharibə bitdikdən sonra 2020-ci ilin dekabr ayında cənab prezidentimiz, cənab ali baş komandanımız tərəfindən Füzuli, Cəbrayıl və Şuşa uğrunda gedən döyüşlərdəki iştirakıma görə medallarla təltif edilmişəm. Etibarnamə ilə bağlı müraciət eləmişdim ki, mənim adımda olan bütün əmlaklardan həyat yoldaşım mən özüm olmadan istifadə eləsin. Çox dəqiq şəkildə başa düşüləndən sonra əməkdaşlarım bizə elədiyi xidmətdən çox razıyıq. Əməkdaşlar lazımı səviyyədə qulluq göstərdi. Qanunlu şəkildə bütün nüansları aydın edəndən sonra imza atdıq.